28 may bizim Cumhuriyet Bayramımızı təbrik eləyən zaman ABŞ Prezidenti Biden də və dövlət katibi Blinken də Azərbaycanda demokratik islahatlara, insan hüquqlarının təmin olunmasına açıq çağırışlar elədilər. Və faktiki bu təbrik məktublarında Azərbaycan hakimiyyətini bir tərəfdən demokratik açılıma təşviq elədilər, o bir tərəfdən mesajını verdilər ki, Azərbaycan-ABŞ münasibətləri xeyli dərəcədə Azərbaycan hakimiyyətinin demokratiyaya, fundamental azadlıqlara, insan hüquqlarına münasibətindən asılı olacaq. Belə aydın şəkildə Qərb tərəfindən mövqe ifadə edilməmişdi. Və ondan bir gün sonra Avropa Birliyinin Xarici Siyasət və Təhlükəsizlik Xidməti, yəni Avropa Birliyinin Faktiki Xarici İşlər Nazirliyi rəsmi bəyanatla çıxış elədi. Çox samballı bir sənəddir, açıq deyək bunu. Təbii ki, ABŞ-da bu prezident səviyyəsində ifadə olunan mövqe idi, amma orada bir abzasla keçmişdilər mövzunun üstündən. Amma Avropa Birliyinin Xarici Siyasət İdarəsinin açıqlamasında Azərbaycandakı vəziyyətə, repressiyalara çox adekvat qiymət verilir. Orada media orqanlarının ad-bad adının çəkilməsi ilə onlara olan repressiyalar çox bir mənalı şəkildə pislənilib. Orada Azərbaycanda siyasi fəallara olan təzyiqlər bir mənalı şəkildə pislənilib. Vətəndaş cəmiyyətinə qanunsuz həbslər bir mənalı şəkildə pislənilib. İnsanların fundamental azadlıqlarından istifadəsinə imkan verilməməsi pislənilib və orada vurğulanır ki, bu şərt tərəfdaşlığı üzü olan ölkənin borcudur, beynəlxalq öhdəliyidir bunları yerinə yetirmək. Onu da Azərbaycan hökumətinin nəzərinə çatdırıblar. Yəni, dünyanın iki ən güclü demokratiya mərkəzi, Brüssel və Vaşinqton eyni vaxtda Azərbaycan hakimiyyətinə deyir ki, Azərbaycan xalqının hüquq və azadlıqlarına hörmət elə. Azərbaycan-Avropa Birliyi, Azərbaycan-ABŞ münasibətləri, Azərbaycan hakimiyyətinin xalqın hüquqlarına hörmət eləməsindən birbaşa asılıdır. Bu qədər çox açıq şəkildə mövqe qoyulur ortalığa. Bəli, razıyam ki, əvvəlki zamanlarla müqayisədə prinsipcə irəliyə doğru atılmış addımdır. Biz də onların terminlərindən istifadə eləyək. Əlbəttə ki, hesab eləmirəm ki, tam adekvatdır. Əslində, Azərbaycanda vəziyyət o qədər acınacaqlıdır ki, İndi açığı bəyanatlar, çağırışlar yox, konkret tədbirlər zamanıdır mənə görə. Mən belə sayıram. Amma onların əvvəlki mövqe ilə müqayisə edəndə bunun bir irəliləyiş olduğunu da biz görüb qiymətləndirməliyik. Və bu nə ilə bağlıdır? Bir neçə səbəbi var ki, artıq belə bir açıq ritorika seçilib Azərbaycan-Avropa Birliyi və Azərbaycan-ABŞ münasibətlərində. Birinci səbəb onunla bağlıdır ki, Azərbaycan hakimiyyəti artıq o beynəlxalq təşkilatların qarşısında da o bütün o qırmızı xətləri keçib. Yəni, əvvəllər də Azərbaycanda hər zaman repressiya olub. Amma o repressiyalar o beynəlxalq aləmdə görürdü ki, demokratik qüvvələri nəzarətdə saxlamaq, onlar müəyyən həddə böyüməsinlər, hakimiyyətə təhlükə yaratmasınlar, hökuməti azad ədalətli seçkilərə məcbur eləyəcək qədər güclü olmasınlar. Bu məqsədlə onları zəiflətmək xarakteri daşıyırdı. Amma son bir il, il yarımın ərzində Azərbaycan hakimiyyəti nümayiş elətdirir ki, ümumiyyətlə məqsəd Azərbaycanda bütün demokratik institutların üstündən qalın bir xətt çəkməkdir. Məhv eləməkdir. Zəiflətməkdən artıq söhbət gedmir. Zəiflətməyi 10 illər ərzində zəiflədiblər. Müxalifəti də, vətəndaş cəmiyyətində azad mətbuatı da. Amma indi məhv etməkdən gedir. O son qalıqlar ki qalıb, vətəndaş cəmiyyətinin son qalıqları qalmışdır. Anar Məmmədlinin rəhbərliyi elədiyi seçki monitoringi və demokratiyanı öyrənmə mərkəzi kimi, Akif Qurbanovun rəhbərliyi elədiyi demokratik təşəbbüslər institutu kimi, vətəndaş cəmiyyətinin belə son qalıqlarını bu şəkildə məhv edirlər. Həmin o, deməli, işçilərin hüquqlarını müdafiə komitəsi, həmkarlar ittifaqı idi, bunları məhv edirlər, gənclər hərəkətlərini məhv edirlər, medianın son qalıqlarını, əslində mediaya ən böyük zərbəni vaxtında vurublar, satın alıblar. Satılmayanları azadlıq kimi, azadlıq radiosu kimi, meydan TV və başqalarını bloklayıblar. Bu məsələni çoxdan həll ediblər. Amma indi o kiçik media qurumları yaranmışdı ki, müstəqil idilər. Toplum TV kimi, Abzas kimi, Kanal 13 kimi, Kanal 11 kimi. İndi onlar da məhv edirlər və Avropa İttifaqının bəyanatında hamısının adı da sadalanır. Deməli, bugün Qərbin ritorikasını dəyişməyinin bir səbəbi odur ki, artıq demokratiyanın qarşısını alıb, onu məhdudlaşdırmaq, çərçiviyə alınmaq yox, bütün demokratik institutları məhv eləməyə xətti götürür. Onlar bilirlər ki, deməli,
Siyasi partiyalara da çox böyük təzyiqlər var. Məsələn, bizim 11 nəfər üzvümüz bu gün də məhbusdur. Vaxtaşırı üzvlərimiz həbs olunurlar. Bu yaxınlarda daha bir üzvümüz, deməli, Naxçıvanın Şər rayon məclisinin sədri İmran Qurbanlı da həbs olundu. O şərlənib həbs olundu, biləndə ki, 30 sutka müddətinə inzibati qaydada həbs olunub. Görün, bizim günümüzə baxın. Cəfəçilər xeyli sevindilər ki, 12-ci siyasi məhbus olmadı heç olmasa. Deməli ki, siyasi partiyalara da münasibət budur. Yeni qanun qəbul ediblər. Həm ictimai təşkilatlarla bağlı qanun faktiki vətəndaş cəmiyyətini məhv edir. Həm də siyasi partiyalar haqqında qanun siyasi partiyaları elə vəziyyətə salıblar ki, bu gün hələ ki bizim qeydiyyatımız ləğv olunmur. Amma heç kim bilmir sabah necə olacaq. Yeri gəlmişkən, qanun qəbul ediləndən neçə aylar sonra artıq Ədliyyə Nazirliyindən məktub almışıq ki, bizim nizamnaməmizdə nəsə dəyişməlidir. İndi biz deməli nümayəndələri göndərib araşdıracağıq onu. Nə deməkdir bu? Yeni qurultay mı eləməliyik? Yəni o təzyiq mexanizmləri partiyaların da üzərində qalıb. Zaten çox da partiyada qalmayıb. Artıq hökumətin dediyi ilə oturub durmayan belə bir vəziyyət yaranıb. Yəni bütün həddlər aşılıb. Bunu demək istəyirəm ki, beynəlxalq birlik görür ki, Azərbaycan Türkmənistan olmanın bir addımlığındadır. Ona görə artıq susmağın yeri yoxdur. Zaten indiyə qədər susmaqla səhv ediblər. İndiyə qədər susmasaydılar, indiki vəziyyət yaranmazdı. Bax, budur səbəb ki, indi danışmağa başlayıblar. İkinci səbəb də odur ki, özgüvənləri artıb. Beynəlxalq birliyin, demokratik dünyanın özgüvəni artıb. İndi onlar Rusiya-Ukrayna savaşında gördülər ki, Rusiya kimi nəhəngi yerində otuzdura bilirlər. Siz ABŞ-ı hələ saxlayın rezervdə, o bir dünya nəhəngidir. Avropa Birliyi ölkələri bugün hazırdılar Rusiya ərazisini öz raketləri ilə, deməli, Ukraynaya icazə versinlər vurmağa. Görün, Avropa Birliyi necə bir özgüvən qazanıb ki? Yaxşı, bu avtoritar rejimlərin başda gedəni, bunların əsas dayağı, sütunu kimdir? Rusiya avtoritarizmi. İndi Rusiya avtoritarizmini bir mənalı şəkildə məğlub eləməkdə qərarlıdırlar. Biz bu barədə danışdıq. Rusiya avtoritarizmi məğlub edilirsə, başqa avtoritar rejimlər hamısı mühasirə vəziyyətinə salınırsa, məhdudlaşdırılırsa, ona görə də Azərbaycandakı rejimdən də bir qorxuları yoxdur. Nə olacaq Azərbaycandakı hakimiyyətlə, deməli, qarşı durma artacağı təqdirdə? Azərbaycan hakimiyyəti nə eləyə bilər? Ancaq öz vətəndaşlarına, Azərbaycanın demokratik qüvvələrinə, bizlərə qarşı həbsləri artıra bilər. Başqa nə eləyə bilər? Nə Avropa Birliyinə, nə ABŞ-a, nə demokratik dünyaya və beynəlxalq təşkilatlara heç nə eləyə bilməz. Amma onlar istəsələr, Azərbaycan hakimiyyətinə çox böyük pisliklər eləyə bilərlər. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti boşuna höcətlik eləməli deyil. Bu, qarşına çıxan səhv yoldur. Bu yoldan dönmək lazımdır. İndi aparılan dünya ilə və Azərbaycan xalqı ilə öcətləşmək, Azərbaycan xalqı ilə qarşı durmaya getmək, dünya ilə belə saymazyana münasibətlərdə olmaq siyasəti səhvdir. Azərbaycan üçün də Əliyevlər hakimiyyətinin özü üçün də ağır fəsadlar bəd eləyir. Ona görə də Azərbaycan hakimiyyəti bu səhv yoldan dayanmalıdır. Siz toxundunuz bizim Novxanda keçirdiyimiz Rəsulzadə ziyarətimizə, Rəsulzadə yürüşünə. Biz demək olar ki, hər il bu yürüşləri keçirdirik. Amma ola bilsin deyəndə ki, elə həqiqətən də belə oldu. Bu ilki bizim yürüş ziyarətimiz çox kütləvi oldu. Və hətta hökumət də bu tədbirin məhdudlaşdırılması üçün müəyyən addımlar atmışdı. Bilmirəm, xalqımız onu görə bilib yoxsa yox. Xüsusi olaraq hazırlanmış yük maşınları, traktorlar bizim qarşımıza hazırlanıb göndərilmişdilər. Başqa müdaxilə olmadı. Çünki bilirsiniz, hökumət bütün imkanları kəsib Azərbaycanda. Amma bu Rəsulzadə yürüşlərinin əvvəla bir 30 illik tarixi var, bir ənənə var. Hökumətin birbaşa Rəsulzadə ilə, Cumhuriyyətlə toqquşması və hətta bu ziyarətlərin də qarşısını almağı tamam bizi Türkmənistanlaşdırar da. Yəni, hökumət ona görə ona tam getmir. Həm də ilk növbədə ki, məhz Cumhuriyyət ilsi ilə, məhz bütün dünyanın Azərbaycan hökumətini təbrik elədiyi gündə vətəndaş qarşı durmasına getmək hökumət üçün asan deyil. Amma eyni zamanda onun çox böyük olmağından da ehtiyatlanır. Ona görə də bəzi tədbirlər görmüşlər. Biz çox ictimailəşdirmədiyi vaxtında xeyli sayda rayonlardan gəlmək istəyən insanlara mani olmuşlar. Amma yenə də bizim baxmayaraq heç bir çağırışımız da olmamışdı. Onu da dərhal izahatını verirəm ki, niyə çağırışımız olmur? Çünki biz də hökumətə o bəhanəni vermək istəmirək ki, müdaxiləni artırsın. Deməli, amma partiyanın strukturları fəallara elan eləmişdilər ki, Milli Şura Xalq Cəbhəsi rəhbərliyi 28 may saat 1-də
abidəni ziyarətə gedəcək minlərlə cəbhəçi gəlmişdi ora. Mən ümid edirəm ki, yüz minlərlə insan görüb həmin mənzərələri Bakının 30 kilometrliyində olan bir yerdə maneələrə baxmayaraq, xüsusi bir çağırış olmadan minlərlə cəbhə fəalının ora gəlməsi əlbəttə ki, böyük hadisə idi və ciddi bir mesajdır. Bu nəyin mesajı idi? Onu izah eləmək istəyirəm. Bu, cəbhəçilərin hökumətə də, xalqa da mesajı idi ki, bütün represiyalara rəğmən, baxın, 300 nəfərə yaxın ölkədə siyasi məhbusun olmağına rəğmən, ölkədə azad mətbuatın və vətəndaş cəmiyyətinin məhv edilməsinə rəğmən, müxalifət partiyalarının mütləq əksəriyyətinin ram edilməsinə rəğmən, Azərbaycanda bu gündə Rəsulzadə yolunda olan çoxlu sayda insanlar var, xalq cəbhəsinin strukturları yerindədir və biz hər zaman 10 minlərlə insanı dinc, kütləvi aksiyalara cəlb edə bilərik. Əgər bir partiyanın sadəcə partiya funksionerləri minlərlə insandırsa və əgər o partiya legal şəkildə razılıq alandan sonra müraciət eləsə, mitingə hazırlıq müraciət eləsə, həmin o ziyarətə gələnlərin bir 2-3 misli qədər də insan olacaq həmin o bizim o belə deyək təsəvvür olunan müxalifət mitinginin, Milli Şura, Xalq Cəbhəsi mitinginin təşkilatçısı, iştirakçısı demirəm ha, iştirakçısı mən əminəm ki, bizim 10 minlərlə narazı vətəndaşlarımız olacaq. Amma təşkilatçısı hələ həmin bu Rəsulzadə ziyarətinin iştirakçılarının 2-3 misli qədər olacaq. Xalq cəbhəsinin belə bir potensialı var. Yəni biz həm də xalqımıza onun mesajını verdik ki, biz o birləri kimi gedib ora məktub yazıb atıb miting təyin eləmirik. Zaten mən onun da təqdim eləmişdim ki, deməli biz o mitinglər təyin elədiyimiz vaxtlarda 32 rayonda, əvvəl 28-di, sonra 4 rayonda da oldu. Bakı və ətrafındakı, biz əlbəttə ki, çox ucu qərara gelib çıxmadıq. Bakı və ətrafında 32 rayonda miting hazırlıq müşavirələri keçirildi. Bugünkü məhdud şəraitə baxmayaraq, yer gəlmişəm, o zamanda iclasların neçəsi dağıdıldı, nə qədər adam saxlanıldı. Biz özümüz sizi narahat eləməməkdən ötürü o məlumatları vaxtında bölüşmürük, ictimailəşdirmirik. Amma biz minin üzərində insanı aktiv olaraq miting komitələrinə, miting hazırlığına cəlb eləmişdik. Və Azərbaycan hakimiyyəti bilir, siz də bilin bunu ki, bütün məhdudlaşdırıcı, repressiv tədbirlərə rəğmən Azərbaycan müxalifəti, ilk növbədə xalq cəbhəsinin strukturları, bizim də daxil olduğumuz Milli Şura ona qadirdir ki, Azərbaycanda, məsələn, Gürcüstanda və Ermənistanda olduğu kimi sərbəst toplaşma azadlığı olsun, biz yenə də 10 minləri həmin o seçki islahatı tələbi ilə, avrointeqrasiya tələbi ilə, uşaq pulu tələbi ilə, quru sərhədlərinin açılması tələbi ilə və bütün siyasi məhbuslara azadlıq tələbi ilə meydanlara çıxardaq. Bunun mesajı idi və biz orada fürsət tapıb siyasi məhbuslara da azadlıq tələb elədik və bu bizim üçün çox önəmlidir açığı. Çünki baxın, Azərbaycanda siyasi məhbuslarla bağlı çox acınacaqlı vəziyyət yaranıb. Bax, hal-hazırda Xalq Cəbhəsinin fəal funksioneri Təşkilat Şöbəsinin müdür müavini Elxan Əliyev çarəsizlikdən 3 körpə övladın atasıdır. Şərlənib 5 il müddətinə azadlıqdan məhrum edilib və indi o çarəsizlikdən intihara cəhd edilib. Televiziya pultunun batareyasını udub, indi onu müalicə eləmək, təcili əməliyyat eləyib, batareyanı ondan çıxarmaq əvəzində nə edirlər ona? Müalicə müəssisəsində karterə salıblar. Nə qədər insafsızdır. Xalq cəbhəsinin başqa bir fəalı Elnur Həsən yenə şərlənib, həbs olunub, üzərində məhkəmə gedir. İşgəncə verilib, işgəncə şikayətinə də baxılmır. 5 gündür quracılıq edir hal-hazırda. Siz bilirsiniz yəqin ki, o birinci qrup tez-tez danışır haqqında. Famil Xəlilov heç bir partiyanın üzvü deyil. O da aclıq aksiyası keçirir. Onun isə nə gündədir ki, hər şey qolu iflic. Bu adam indi aclıq aksiyası keçirir. Tam çarəsiz bir durumdur. Ölkənin tanınmış ziyalıları, jurnalist qızlar həbsxanalarda, partiyamızın ictimai siyasi fəalları, inanclı insanlar, vətəndaş cəmiyyətinin nümayəndələri həbsxanalarda, siyasətə yeni atılmış 3-cü Respublika platformasının qurucularından Akif Qurbanov, Ruslan İzzətli, həbsxanalarda vətəndaş cəmiyyətinin ən sanmalı nümayəndələri, Ələsgər Məmmədli, Anar Məmmədli, digərləri həbsxanalarda və Azərbaycan müxalifətinin əsas mübarizə simvollarından olan Milli Şura Koordinasiya Mərkəzinin üzvü, 4-cü dəfə siyasi məhbus həyatını yaşayan Tofiq Yaqublu heç bir əsas olmadan həbsxanada hökumət özü belə etiraf edir ki, onun haqqında quraşdırılmış 2 dəlil varmış,
saxta dəlil. Heç birində olan imzalar Tofiq bəyin imzası deyil. Hətta hökumətin nəzarətində olan ekspertiza da bunu təsdiq edir. Amma israrla onu həbsdə saxlayırlar. Artıq 4-cü həbsinin də 6 ay gedir Tofiq bəyin, onu da azad eləmirlər. Bu vəziyyətdə əlbəttə ki, biz Azərbaycan xalqı hər fürsətdən istifadə eləməliyik. Məhbuslarımız üçün səsimizi ucaltmalıyıq. Azadlıqlarımız üçün səsimizi ucaltmalıyıq. Bizim talan edilən büdcə vəsaitlərimiz üçün səsimizi ucaltmalıyıq. İtirilən bu günümüz və gələcəyimiz üçün səsimizi ucaltmalıyıq.